Daxili İşlər Nazirliyinin məlumatına görə ölkə üzrə yaşayış evlərindən oğurlu qallarından bağlı aparılan əməliyyat axtarış tədbirləri nəticəsində hadisələrin üstünün açılması 70-80% təşkil edir. Bu kateqoriyadan olan cinayətlərin açılmasının mürəkkəb proses olması nəzərə alınaraq yaşayış məntəqələrində kameralaşma işinə xüsusi diqqət yetirilir. Daxili İşlər Nazirliyi tərəfindən dövlət maliyyəsi ilə quraşdırılan təhlükəsizliyi kameraları ilə yanaşı vətəndaşlar da özlərinə məxsus evlərin, mənzillərin, blokların, obyektlərin girişlərində kameralaşma işinə xüsusi diqqət yetirmələri tövsiyə olunur. Oğurluq cinayətlərinin açılmasında əsas metodlardan olan təhlükəsizlik kameralarının arxiv görüntüləri cinayətlərin açılmasında, sübutların toplanılmasında, şübhəli şəxslərin müəyyən olunaraq məsuliyyətə cəlb olunmasında əsas amildir. Bu cihazların quraşdırılması zamanı məkan və yer xüsusi seçilməlidir. Təhlükəsizliyi və nəzarət müşahidə kameraları nəzərə çarpacaq yerlərdə daha az olmalıdır. Eyni zamanda bir yox, bir neçə yerə qoyulması daha məqsəd uyğundur. Sözü gedən cihazların seçiminə isə xüsusi diqqət yetirilməlidir. Nəzarət müşahidə kameralarının müxtəlif növləri var. Hərəkət əleyhinə, səs əleyhinə, daha sonra günün qaranlıq vaxtı rejimdə çalışan kameralar var. Əgər hər hansı bir belə bir maneə olarsa, hərəkət olarsa, yəni həmən anda olan görüntülər qeydə alınır, istifadəçiyə bu barədə bildiriş göndərilir və yaxud da siqnalizasiya sistemi işə düşür. Baxın, görün nə qədər belə deyək, funksionaldır. Əlbəttə ki, bundan istifadə edən şəxslər istər fərdi yaşayış evlərində, çox mənzilli yaşayış binalarında, iş yerlərində həm pis niyyətli insanların öz çirkin niyyətini həyata keçirməsini çəkindirir. Müasir texnologiyaların köməyi ilə belə kameraları izləmək də asanlaşıb. Hətta mobil telefonlar vasitəsilə kamera quraşdırılan ünvanlara rahat nəzarət etmək mümkündür. Bizim evimizdə də təhlükəsizlik kameraları var. Bunu çəkməkdə məqsədimiz biz evdə uzaqda olanda və yaxud evdə olmayanda evimizə nəzarət edə bilmək və yaxud gecə hər hansı bir vaxtda çöldən bir səs gələndə biz çölə çıxmadan çöldə nə baş verdiyini bilmək üçün çəkmişik. Biz yeni bir tikilmiş binada yaşayırıq. Özümüz təbii ki, təhlükəsizlik kamerası quraşdırmamışıq, amma inşaatın sahibləri binanın girişində və həyət ərazisində kamera quraşdırıblar. Binaya sakin olmayan kimsə daxil olub, bunu aşkar edə biliblər. Bizdə bina ev idi, yəni aşağıda binanın blokların içərisində falan belə kameralarla istifadə olunur. Bizdə olmayıb, amma qonşularımızda olub, velosipedini oğurlamışdılar. Orada demək aşağıda baxmışdılar ona ki, kim oğurlayıb. Evdə olmursan, harasa girirsən, orada telefona da yüklənir. Yəni yüklürük, oradan rayondan olanda, haradasa olanda baxırıq arxeyin evimizə. Əsas məsələlərdən biri də kameralara nəzarət. Mütəxəssislər tövsiyə edir ki, təhlükəsizliyi və nəzarət müşahidə kameralarının işdə vəziyyətdə olub-olmaması mütəmadi yoxlanmalıdır. Unutmayın ki, bu kiçik cihazlar təhlükəsizlik baxımından çox vacibdir. Ələkbər Salih, Zaur Həşimov, Teleser.